Hörmətli Diaspor İnfo saytının seyirciləri, biz hal-hazırda Naxçıvan Muxtar Respublikası Kəncərli rayonunun Qıvraq qəsəbəsindəyik. Fərdi təsərrüfatla məşğul olan bir neçə soydaşımızla istədik müsahibələr eləyək. Hal-hazırda kənd təsərrüfatı ilə, əkinçiliyi ilə məşğul olan Həsrət Bəndəliyevin qonağıyıq. Həsrət müəllim, zəhmət olmasa deyərdiniz, burada nə qədər sahədə siz əkin eləmişsiniz və nə əkmişsiniz? Damcı üsulundadır. 3 hektar ərazidir, sahədir. Demək, hektar yarımı parnik üsulundan əkilibdir. Hektar yarım da obis üsulundan, yəni kulenkasız. Yəni nə əkmisiniz burada? Qarpız əkmişik. Qarpız. Bir də siz deyəsən söhbət zamanı dediniz xaricdən də nəsə toxumlar gəlir. Türkmenistandan da qavın toxumu gəlibdir. 1 hektarda inşallah qavın toxumu. Yəni Naxçıvanda yemişə qavın deyirik biz həm də. Həmin söhbət yemişdən gedir. Türkmenistan yemişindən. Bura bəs suyu necə gətirirsiniz bura? Damcı suludur. Nasos orada quraşdırılıbdır. Birbaşa nasos vurur. Bəs elektrik enerjisi necə alırsınız? Dizel yanacaqdır. Heç bir problemi yoxdur. Suyumuz da vardı. Gölə yaxındır. Gəlir, bulaq çıxır. İnşallah ayın 15-dən də kanalda gələcək. Heç bir sudan problemimiz yoxdur. Həsrət müəllim, bu kənd təsərrüfatı ilə, əkinçiliyi ilə bağlı, fermer təsərrüfatı ilə bağlı, Naxçıvanda şərait istəyərdim bu şəraitlə bağlıdır. Naxçıvan rəhbərliyi tərəfindən sizə hansı şərait yaradılır və yaxud da sizə maneələr olurmu bunlar əkinçisiniz? Əkinçi ilə məşğul olmaq üçün heç bir maneə yoxdur. Köməklik vardı dövlət tərəfindən. Amma heç bir problemi yoxdur. Əgər işləmək istəyən üçün heç bir problemi yoxdur. Yəni, doğrudan da təsərrüfatla məşğul olmaq istəyən adam varsa, həqiqətən əkinçi ilə məşğul olmaq istəyən varsa, torpaq da var, şərait də var. Sadəcə olaraq işləmək lazımdır. Bəli. Mən sizi belə başa düşdüm. Yəni, bu hektardan təxminən nə qədər məhsul gözləyirsiniz? Hektardan təxminən 100 ton götürür. Neçə hektar əkmisiniz? 3 hektardır. Ha, 3 hektar. İnşallah. İyunun əvvəlində fikrimiz var, bu çıxmalıdır. Haradasa 15 gündə sonra, bundan sonra obisi çıxacaqdır. Yəni bu kulyonkalamaq budur ki, əsas məsələ məhsullarını tez istəyirsiniz da, yəni, tez məhsul almaq üçün. Hava şaxtalı olur, soyuq olur, onun qarşısını almaq üçün. Təşəkkür edirəm, sağ olun.